Rusiyanın ən iri neft şirkətlərindən olan Lukoil şirkəti Palmolive şirkətlər qrupuna 260,9 milyon rubl təzminat ödəyəcək. Bu, Palmolive gəmiçilik şirkətinə məxsus neft tankerlərini icarəyə götürdüyü üçün Lukoilun üzərində yaranan borcdur. Qeyd edək ki, müvafiq qərar Palmolive-nin Rostov filialının iddiasını təmin edən Həştərxan Arbitraj Məhkəməsi tərəfindən qəbul edilib. İddia Lukoil şirkətinə daxil olan Lukoil Nijnevolsk neft müəssisəsinə qarşı irəli sürülmüşdü. Məhkəmənin qərarına əsasən Lukoilun törəmə müəssisəsi olan Lukoil Nijnevolsk neft 260,9 milyon rubl vəsaiti bağlanmış müqavilələrə görə neft tankerlərini icarəyə götürdüyü üçün ödəyəcək. Neft məhsullarını daşımaq üçün tankerləri Azərbaycanlı iş adamı Mübariz Mənsimovun rəhbərliyi etdiyi Palmolive şirkətlər qrupuna daxil olan Palmolive gəmiçilik şirkət verirdi. İş üzrə materiallarda həmin tankerlərin istifadə edildiyi regionlar göstərilmir. Lakin Lukoilun saytında bildirilir ki, bu şirkət Xəzər və Azov dənizlərində neft-qaz yataqlarının kəşfiyyatı və işlənilməsi ilə məşğuldur. Onu da xatırladaq ki, Palmolive şirkətlər qrupunun tərkibində fəaliyyət göstərən Türkiyənin Palmolive dənizçilik şirkəti Rusiyanın neft nəhəngi Lukoilun Litasco şirkətini məhkəməyə vermişdi. Azertaç Reuters agentliyinə istinadla xəbər verirdi ki, Xəzər dənizində daşıma ilə məşğul olan ən böyük şirkətlərdən biri Palmolive müqavilə qaydalarını pozduğu səbəbi ilə Litasco-dan 2 milyard dollarlıq təzminat tələb edir.